Bir marketin lotereyası yavaş-yavaş sona çatır. Bir marketin lotereyasında bir çox insanlar çox dəyərli hədiyyələr qazandı. Kimsə iPhone 17 Pro Max qazandı. Kimsə televizor, PlayStation qazandı. Planşetlər, tostoranlar, bir çox maraqlı texnika və əsas da avtomobil hədiyyələrimiz də oldu. Kimsə öz övladına uşaq bezi alıb və avtomobil qazandı. Hal-hazırda söhbət Hyundai Sonata-dan gedir. Kimsə başqa bir məhsul alaraq Kia K5 avtomobilini qazandı. Hələ mən Avatar avtomobilini demirəm. Və bu hələ son deyil, çünki hər kəs yanvar ayının 4-ünə qədər bol-bol alış-veriş edib şanslarını toplayıb Sibrizdə 2 otaqlı tam təmirli mənzildə qazana bilər. Və lotereyaya qatılmaq üçün nə etməlisiniz? Sadəcə bir market tətbiqinə daxil olursunuz və bol-bol alış-veriş edirsiniz. Hər xərclədiyiniz 10 manat bir şansa bərabərdir. Beləliklə, siz çoxlu alış-veriş eləməlisiniz, çoxlu şanslarınız olsun və ola bilər məhz siz Sibrizdəki mənzili qazandınız. Bir marketdən Al qazan bayram olsun.